tapşırın. Ben bunu çoktan eşitmiştim. Bir değerli alimin dilinden eşitmiştim. Deyirdi ki, bir tələbə var idi, deyir, mədrəsədə oxuyurdu. Ev eşiği yox idi. Deyir, mən ona dedim ki, sən nə rahat gəzirsən, heç evin yox, neçə ildə evlisən, kiraya qalırsan, ev haqda düşünmürsən. Dedi ki, ev almaq, ev mənim problemimdir. Məni yaradan Allahın problemidir o. Məni yaradı, problem onun problemidir. Onun işidir o. Onun işidir, mənə aidiyyəti yoxdur bunun. Mənim işim ev axtarmaq deyil. Mən öz vəzifəmi icra edirəm, mənim vəzifəm dərs oxumaqdır. Onun da vəzifəsi məni təmin eləməkdir. Eləmirsə nəsə məsləhəti var. Onun işidir. Problem onundur, geçsin öz əl eləsin, yarı zarafat deyir. Deyir, mən ona dedim ki, əgər doğrudan da bu eytiqatdasansa, tezliklə ev qismət eləyəcək, mən o Allahı tanıyıram. O elə belə şey istəyir. Deyir, sonra gördüm ki, elə yaxşı bir evi də var, eşiyi də var, imkanı da var. Deyir, dedim ki, necə oldu? Deyir, vallahi billahi, bir nəfər gəldi, tanış idi. Gəldi, dedi ki, sən ki bu qədər əziyyət çəksən, mən sənə ev alım. Dedim, de alırsan, al. Özü dedi, heç kəs ağız açmadı. Mən də minnətlə danışıram, naz eləyirəm. Dedi ki, gəl sənə ev alım, filan qədər pulum var. Deyir, baxdım o pula, dedim, yox, indi kiraya qaldığım ev oxuduğum yerə daha yaxındır, mən orada yaşamıram. Deyir, mən bilirəm, axı dala çəkilsəm, dünyanın qaydasını bilirəm, o gələcək üstümə. Olur ki, dala çəkilmirəm, deyirəm ki, mən lazım deyil. Deyir, yaxşı, ay bala, sən evsizsən, yaxşı, gəl sənin üçün, deyir, torpaq alım. Mənə yalvarır. Torpaq alım, dedim, hə, o olar, onu eləmək olar. Getdim, deyir, pul verdi, getdim axtarmağa. Nəsə uzun hadisə, deyir, bir yer vardı, baha verdilər, bəyənmədim, dedim, heç almıram, gedirəm, düşdü, dalınca ki, səndən xoşum gəldi, nəsə. Bu, öz yaxınım üçün ayırmışdım bunu, sənə verirəm. Qısası bax belə, yəni bu bir misaldır. Hər şeyə sahib oldum. Niyə? Həyatı həvalə eləyə biləsən Allaha. Həyatı həvalə eləyə biləsən Allaha. Bu mənada yox, özün gəyib yatasan, yox. Vəzifən nədə onu icra eləyəsən. Amma həvalə eləyəsən Allaha. Həvalə eləyəsən Allaha. Allah bilirsiniz nə deyir? Deyir, sən üzvü məndən çevirirsən, öz həyatınla məşğulsan, mən Allah, sonsuz qüdrətimi sərf edirəm sənin həyatı bərbad eləməyə. Mənim qüdrətim, Allahın qüdrəti. Hər şeyə qadir olan Allah oturur bir sözünə inir. Nə ki gücü qüdrəti var, sənin həyatı alt üst eləməyə sərf edir. Niyə düşməndir səndən xeyir? İstəyir ona üst tutasan, çünki sən xoşbəxt olacaqsan, sənin üçün eləyir bunu. Ona üst tutmağın üçün. Hazır bu qüdrət ki Allahın sonsuz qüdrətidir, ondan istifadə elə həyatın abad olunması üçün. Niyə bərbad olunması üçün istifadə olunsun bu qüdrət? Niyə görə, hansı səbəbdən? Adam Allahla olsa demirəm, problemi olmaz. Problemi olar, amma tez həll olar və əsəbləri pozulmaz. Elə ki, gördün ki, problem səni taqətdən salıb, ağrı azı gətirib həyatı, bir ki, haradasa Allahla düz deyil münasibət. Onun bədəlini ödəyirsən, onun nəticəsidir. Və mən əğrəzə ən zikri, kim mənim zikrimdən üst çevirsə, fə innə ləhu məişətən zənka, ona sıxıntılı həyat nəsib olar. Nümunəvi ailədən danışırdıq, getdiyi yaradılışın hədəfinə çıxdıq. Bunun buna nə aidiyyəti var? İnanın, birbaşa aidiyyəti var. Birbaşa aidiyyəti var. Məsələ burasındadır ki, insan yaradılışın məqsədinə diqqət eləməsə, o layiqli ailə sahibi ola bilməz, ailəni düzgün təşkil edib idarə edə bilməz. Allah deyir, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسِ اِلَّا لِيَعْبُدُونَ Mən insan və cini mənə bəndəli eləsinlər deyə yarattım. Ubudiyyət bəndəliyi bizim əsas işimizdir. Allah deyir, mən sənə nə verirəmsə, sən nə inirsənsə bu hədəf üçündür, başqa məqsəd yoxdur, səni bəndəli üçün yaratmışam. Həyat yoldaşı seçəndə, xanım seçəndə, məqsəd nə olmalıdır? O məqsədə, yaradılışın məqsədinə bağla. Bəndəli eləməkdə mənə kömək eləsin. Allaha yaxınlaşmaq üçün. Ailəni quranda keyf üçün qurma, ailəni quranda bəndəli üçün qur. Ki Allaha bəndəli eləməyin vasitəsi olsun mənim ailəm. İşə getmək, nə üçün gedirsən işə? İşə gedirsən, niyyəti bəndəli elə. Allaha bəndə olmaq üçün, Allah məndən istəyib mən işləyim, zəhmətimlə pul qazanım. Uşaq dünyaya gətirirsən, məqsədin nədir? Məqsədin budur ki, uşaq tərbiyə eləyim və bu Allaha bəndəliyin ifadəsidir. Allah məndən bunu istəyib. Hər şeyə bu prizmadan baxsaq, ailə məsələsinə də çox işlərimiz düzələr. Kişi desin, mən xanımıma məhəbbət göstərirəm ki, bu vasitə ilə Allaha yaxınlaşım. Xanım desin, mən ərimə xidmət edirəm ki, bu işlə Allaha yaxınlaşım, hədəfə yaxınlaşım. Mən ailə qururam ki, Allaha yaxınlaşım.
Ben size bir söz diyeyim, bunu yattan çıkartmayın hiç zaman. Hiçbir şey Allah'a bendeli eləməkdə aile kadar təsirli değil. Hiçbir şey aile kadar insan Allah'a yakınlaştırmır. Bu zihniyette olaq aile hakkında. Ailədə hedef Allah'a yakınlaşmak olsa, aile dahilinde hoş rəftar var, bir-birine can deyib can eşitmək. Ha? Bu hoş rəftar kadar küçədə bayırda onun bunun yüzüne gülməyin sən Allah'a yakınlaştıra bilməz. Ailənin dahilinde olan o hoş əxlaq kadar. İbadətin əsası ailəyə xidmətdir, sonra cəmiyyətə. Bəziləri var ya, çıxır ona buna xidmət edir. Deyir, nə qulluğum, gedək çörək yiyək, gedək ona gülür, buna gülür. Elə bilir, böyük bir xidmət göstərir. Əgər bunun ailədə münasibəti bərbatdırsa, bu gülüşlər hamısı hoqqabazlıqdır. Hamısı boş-boş hilədir, Allahı aldada bilməyəcək o. Onun şəxsiyyətinin güzgüsü ailədəki münasibətlərdir. Xanımına gündə gördüyün adam var ya, gözü açırsan, onları görürsən, oyla əxlaq saxlamaq çətindir. Yoxsa küçədə dosta hamı öpüşür, qucaqlaşır, deyirsən maşallah nə qəşəng. O Allah'a lazım. Demirəm bu lazım deyil, ondan sonra bu lazımdır. O iş ailə daxil, iş səhmanında olsa, ictimai münasibətlər dəyər tapır, dəyər qazanır. Yoxsa hamısı hilədir, hamısı kələkdir. İnsan ailəni Allah üçün qurursa, məqsədi ailəni razı salmaq olacaq. Özünü təmin eləmək olmayacaq ailə vasitəsilə. Gəldi bir İmam Baqir əleyhissalamın yanına, gördü qəribə paltar giyinib. Yəni qəribə bu mənada ki, imam adətən belə paltar giyinməz. Soruşur ki, ağa, necə belə paltardasınız? Yəni, xas deyildi o cəmiyyətə də o giyim. Deyirdi ki, həyat yoldaşım, imam cavab verir, belə giyinməyimi istəyib. Giyimimi onun zövqünə uyğunlaşdırıram Allahı razı salmaq üçün. Bu bir kiçik hərəkətdə imam davranışın üslubunu ailə daxilində onu bəyan edir ki, uyğunlaşmadır ailə. Bu sənə uyğunlaşsın, sən ona uyğunlaş. O sənə, sən ona uyğunlaş. Allaha bəndə olmaq üçün. Uyğunlaşmaq üçün bir sən nə qədər özünlə mübarizə aparırsan, onun xoşuna gəlmək üçün, onun istədiyini eləmək üçün, öz istəyi və yox deməlisən axı. Bu proses bir sən nə qədər nur gətirir insana ailə daxilində. O uyğunlaşma üçün özü ilə mübarizə aparmaq. Ailədə cəmaat, ailə üzvləri bir-birinə diqqət və məhəbbət göstərsə, üzr istəyirəm ifadəmə görə, cəmaat başqa yerdə məhəbbət və diqqət dilənçisi olmaz. Bəziləri dillənir, diqqət dilənir cəmiyyətdə. Görmüşsən adamlar maşında oturub, siqnal verə-verə gedir. Nə demək istəyir? Mənə baxın, yəni mən gəlirəm. O qədər diqqət görməyib ki, diqqət dilənir küsədə. Diqqət görməyib evdə. Yazıqdır da bu insan. Həqiqətən, adam gələr rəhm eləsin belə adama. Bu gör, özünü necə təsdiq eləmək istəyir cəmiyyətdə? Yaxud da mən görmüşəm, musiqiyə o qədər səs verir, Allah şahiddir görmüşəm ki, tükan var, yanında onu keçir, o tükanın şüşələri sirkələnir, onun içində necə oturub? Bu bədbəxt insan yazıqdır, valla. Yazıqdır ona görə ki, bu məhəbbət görməyib. Hamının diqqətini bu vasitə ilə özünə çəkmək istəyir. Bu məqsəd üçün çıxıb evdən. Evdən bunun üçün çıxıb. Evdən niyyəti budur. Bəs ayağını qadınlar elə yerə vurur ki, 10 metrədən biləsən mən gəlirəm, mənə baxın. Çünki bu qıza evdə məhəbbət göstərməyiblər layiqli hətta. Evdə bunun məhəbbətlə doyuzdursaydılar, bu çıxardı izzətlə yol gedərdi. Ətrinin iyi 10 metrədən, 100 metrədən gəlir, oyla özünə diqqət çəkmək istəyir. Səliqəli geyimi dindiyib, ətirlənməyi dindiyib, amma nə üçün? Allah üçün bəzənib evdən çıxasan. Allah belə xoş deyib ki, izzətin qorunsun. Yoxsa çıxasan özü ona buna göstərmək üçün. Ailə Allaha bəndəli üçün təşkil olunsa, hamı özünü düşünməyəcək ailədə. Sən məni xoşbəxt elə, mən səni xoşbəxt eləyim. Bu prinsiplə yaşayacaq. Nə qazanım yox, nə verim, nə bəxş eləyim, nə əta eləyim, nə əldə eləyim yox, nəyimdən keçim sənin üçün. Nəyimdən keçim sənin üçün. Ailəyə xidmət eləməkdə məqsəd Allaha bəndəlikdir. Ər və arvad ikisi də bu məqsəd üçün yaşasa iş düzələr.